Maska taxmaq vacib deyil, Rüstəm Ağayev bildirib. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub like etdiyiniz üçün sizə təşəkkür edirik. Ən doğru xəbərlə anında sizləri xəbərdar edəcəyik. Yaşından asılı olmayaraq uşaqların sinifdə maska ilə oturub oturmaması valideynlərdən asılıdır. Axaraz xəbər verir ki, bunu Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev 2021-2022-ci tədris ilinin təşkilinə dair keçirilən brifingində deyib. O bildirib ki, məktəblərdə şagirdlərin maska taxması ilə bağlı məcburi göstəriş yoxdur. Daha bir xəbər gəldi. Azərbaycanda koronanın ən çox yayıldığı bölgələr. Azərbaycanda ölkə üzrə yoluxma statistikası açıqlanıb. Axaraz xəbər verir ki, bu barədə koronavirus sinfo az məlumat yayıb. Məlumata əsasən, ən yüksək yoluxma Bakı şəhərindədir və burada yoluxma 54,6% təşkil edir. Bundan əlavə, yüksək yoluxma halları Abşeronda 13,14%, Aranda 11,8%, Gəncəqazaxda 6,19%, Şəkizaqatalada 3,7%, Qubaxaçmazda 3,0%, Lənkəranda 2,6%, Dağlıq Şirvanda 2,14%, Yuxarı Qarabağda 13% təşkil edib, deyə Axarazdan bildirilir. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.